Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əgər NATO ilə Rusiya arasında müharibə başlasa, tapşırıqları yerinə yetirmək üçün peşəkar ordu kifayət etməyəcək. Oxu24.com xarici media istinadən xəbər verir ki, bunu Çexiya ordusunun baş qərargah rəisi general-mayor Karel Feka xəbər agentliyinə müsahibəsində bildirib. O bildirib ki, Çexiya ən azı qismən səfərbərlik həyata keçirməlidir. Rusiya ilə müharibə olacağı təqdirdə bütün cəmiyyət qoşulmalı, ən azı qismən səfərbər edilməli olacaq. İstər insanlar, istərsə də maddi resurslar deyə o deyib. Baş qərargah rəisinin sözlərinə görə Çexiya Rusiya üçün qanunu hədəfə çevrilə bilər. Çünki müttəfiq qüvvələr onun ərazilərindən keçəcək. Çexiya Rusiyanın Ukrayna ilə müharibəsindən dərs götürməli və ölkənin müdafiəsinə təkcə ordunu deyil, bütün cəmiyyətləri cəlb etməlidir, deyə Rezkak bildirib.